Akşamınız xeyir. Bir daha sizi narahat edirəm. Deməli, indi hal-hazırda İlham Əliyevin azərbaycanlılara sırdığı mədəniyyət evi kimi güya fəaliyyət göstərir. Əslində İlham Əliyevin şəxsi mülküdür. Azərbaycanın milyardını bura verir, milyonlarını bura verir və sizə indi anba-an çəkib göstərəcəm Azərbaycanın bayrağını, deməli, bura asıblar Azərbaycanın bayrağını. Xahiş edirəm, paylaşın dostlar. Azərbaycanın mədəniyyət evi əslində İlham Əliyevin şəxsi villasıdır. Yaxından çəkəcəyəm sizə, hamısını göstərəcəyəm. Düzdür, qaranlıqdır, üzürlü sayın. Baxın, Azərbaycan bayrağı zaborla alınıb. Baxın, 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 diqqətlə baxın. Bura bir mülki xanədir, villadır, Azərbaycanın bayrağıdır bu. Azərbaycanın milyardlarını talan ediblər, Azərbaycanın milyardlarını bura xərc ediblər. Özü də Eyfel qülləsinin düz yanı. Bax, bu da Eyfel qülləsi. Baxın, görürsünüzmü? Xahiş edirəm dostlar, paylaşaq. Paylaşaq, bütün azərbaycanlılar görsün. Efir gülləsinin yanıdır bura. Mən indi bunu çəkəcəyəm. Deməli, bax, zabora alınıb, hər yer zabora alınıb. Burada da Azərbaycan bayrağı asılıb. Baxın, nə boyda imarətgahdır bura. Görürsünüzmü, nə boydadır, beylər? Baxın, nə boyda, ucu bucağı yoxdur ya bunun. Görün, buna İlham Əliyev milyardlar xərcləyir. Bu da Azərbaycanın bayrağıdır. Yalandan adını mədəniyyət evi qoyublar. Baxın, bu arxasıdır, görürsünüzmü? İlham Əliyev Azərbaycanın milyonlarını, baxın, bax, beləncədə talan edir, zabora alınıb, görürsünüzmü? Baxın, görün nə boyda binadır və bu binanı təsəvvür edin ki, nə qədər vergisi var və düz Eyfel qülləsinin qarşısındadır bu bina. Görürsünüzmü? Mən indi çəkib istəyirəm qarşısından keçim, bunu çəkim. Bura arxasıdır. Yəni hamı görsün, bütün azərbaycanlılar görsün ki, İlham Əliyev Azərbaycanın pullarını, milyardlarını necə dağıdır. Deməli, hər həftə, iki həftədən bir Mehriban Əliyeva, Leyla Əliyeva, Arzu Əliyeva bura gəlib dincəlirlər. Eyfel qülləsini görürsünüzmü? Bax, bu da Eyfel qülləsidir. Şəllənirlər burada. Analar, balalar. Bu da Azərbaycan bayrağıdır. Fransanın düz mərkəzində, düz paytaxtında. Adını da qoyublar ki, mədəniyyət evidir güya. Amma əslində İlham Əliyevin imarətgahlarından biridir. Deməli, mədəniyyət adıyla burada, deməli, güya fəaliyyət göstərirlər. Bu da Azərbaycan bayrağıdır. Bilmirəm, burada sarı nömrələr var. Deməli, qapıya yaxınlaşırıq. Görürsünüzmü? Qapıda yazılıb Azərbaycan Respublikasının səfirliyinin mədəniyyət xidməti. Aha. Mədəniyyət xidməti. Görürsünüzmü? Səfirliyini. Orduxan yazır ki, yuxarıda deyir, şampan içirlər deyir, dairə balkon var. Baxın, deməli, bu Azərbaycanın bayrağı, görürsünüzmü, nə boyda yerdir, deməli, içərində əməlli başlı imarətgahdır bura, görürsünüzmü? Hello. Deməli, Azərbaycanın pullarını İlham Əliyev belə dağıdır. Baxın. Deməli, burada bir axrana da var. Qoyublar. Həqiqətən də adam görür, dəhşətə gəlir ki, baxın, bu da şəxsi binaya giriş.
avtomobillərin. Adam görür, dəhşətə gəlir ki, həqiqətən də mənim varlı ölkəmin vətəndaşları niyə görə bu şərəfsizliyə, şərəfsizə görə kasıb yaşamalıdırlar. Gördünüz mü? Budur. İlham Əliyevin iç üzünü biz hələ Avropada çox açacağıq. Yəni, həqiqətən də dostlar, paylaşaqın və bu ki, nankor rejim Azərbaycanın milyardlarını talan eləyir, Azərbaycanın milyonlarını göyə sovurur və bu nəyə lazımdır axı bu bina? Bu bina axı nəyə lazımdır? Nəyə görə Azərbaycanda, yəni, kiçik bir, bir otaqlı da olsa, yəni səfirlik kimi, mədəniyyət evi kimi, yəni bu yetər. Bu da küçənin adı. Görürsünüz mü? Zabora alınıb. Düz Eiffel gülləsinin qarşısıdır bura. Yəni gəlir, bax burada Mehriş və qızları şərabdan vururlar. Meyxoş olurlar, düşürlər Eiffel gülləsinin canına. Yəni, daha söz tapa bilmirəm mən. Nə deyim bunlara? Allah bu rejimə həqiqətən də nəhlət eləsin. Allah nəhlət eləsin bu rejimə. Ki, bizim ölkəni bu vəziyyətə qoyur. Bu 1, 2, 3, 4, yuxarısını da saysaq 5 mərtəbədir. Yuxarısını da sayanda 5 mərtəbədir. Hələ bunun krişası var. Bunun krişasında yəqin mehriban yiyib içir, qonaqlarını qəbul edir. Baxın, bu da arxasını çəkirəm sizə. Tam olaraq görünsün. Sonra da deyirlər ki, İlham Əliyev özü yaxşıdır, ətrafı pisdir. Yalansa onun atasını göğruna nəhlət olsun. Yəni, bu boyda imarətgah mı olar? Nədir bu? Saraydı, nədir bu? Ha? Bu boyda mədəniyyət meyvi olar? İnsanların pulunu bu qədər yemək mi olar? İnsanların bu qədər haqqını girmək mi olar? Mən istəyirdim bunu səhər-səhər çəkim, əziz dostlar. Sadəcə olaraq, biraz vaxt məhdudiyyəti olduğu üçün, yəni gecə çəkdim, yəni üzürlü sayın, əgər səhər Parisdə olaramsa mütləq yenə də səhər çəkəcəm, sabah birinci gündür, iş günüdür. Daha yaxından çəkəcəm bunu, əgər Parisdə olaramsa. Yəni olmaramsa da üzürlü sayın, xahiş edirəm sizdən. Yəni bacardığımız qədər bütün mühazirlərdən xahiş edirəm, bütün mühazirlərdən, Avropada yaşayan, vicdanı təmiz olan insanlardan xahiş edirəm ki, bunların bütün silkablarını üzə çıxardıb xalqa çatdırın. Yəni, baxın, o trollar baxsın, utansın. Mirşahin şərəfsiz baxsın, utansın. Ki, kimə yaltaqlanırsan? Bax, bu da Azərbaycan bayrağı. Bu da Azərbaycan bayrağı, bu da Eiffel gülləsi. Hələli bu qədər, əziz Azərbaycanlılar, əziz dostlar. Təşəkkür edirəm videonu izlədiyiniz üçün. Bəyənin, paylaşın əziz Azərbaycanlılar. Baxın, Eiffel gülləsini yaxından çəkirəm ki, sonra deməsinlər ki, montajdır Eiffel gülləsini. Baxın, yaxından çəkirəm. Görürsünüz mü? Bax, bu da Eiffel gülləsi. Bax, bu da mədəniyyət evi. Belə adını qoyublar, amma əslində İlham Əliyevin imarətgahıdır bura. Yəni, nə boyda? Ucu bucağı yoxdur bunun. Görürsünüz mü? Hələli bu qədər. Sağ olun. Paylaşın dostlar. Allah Azərbaycan xalqını qorusun və həqiqətən də ayağa qalxmaq zamanıdır. Həqiqətən. Çünki bu şeyləri gözlə görərək insan həqiqətən də dəhşətə gəlir. Yəni dəhşət Azərbaycanın pullarını, varını, yoxunu şərəfsiz köpək oğlu İlham Əliyev beləsinə yerlərə xərclədiyinə görə, ona görə Azərbaycan xalqı yaxmalıdır. Bu villanın
milyonlarla qiyməti var, milyonlarla. Milyonlarla qiyməti var və bunun dövlət rüsumu var, yəni naloğu var. Ona görə də xahiş edirəm, paylaşın və ayağa qalxın. 28 may etiraz günüdür. Saat 8-dən 12-yə kimi hamı öz etirazını eləyə bilər. Bu da Efer gülləsidir. Yəni bu İlham Əliyevin imarətgahı, bu da Efer gülləsi. Yəni attım şaqla hesablasın, attımla 30 attım oradan bura. Hələlik bu qədər. Paylaşın dostlar. Sağ olun. Allah Azərbaycan xalqına olsun.